Salam əziz Pastere izləyiciləri, mən Maksud Mahmudov, həmişə kimi sizin qarşınızdayım. Mən heç nə istəmirəm. Mən iki dənə video göstərəcəm, siz o videoya baxandan sonra özünüz qərar verəcəksiniz ki, mən doğrudan da deyirəm ki, o Kaşey Bismertli bizim Azərbaycan xalqına bir bəladır gətirilib. İlk öncə, haqq dünyasındadır. Ölüyə də rəhmət var, diriyə də. Mən dünyada keçənlərin dalınca heç vaxt pis danışmamışam. Və mən ilk öncə sizə Heydər Əliyevin bir səhv eləmirəmsə hakimiyyətdə olan dövrdə bir sarayda 2000 adamın qarşısında dediyi sözləri istəyirəm. Qoyum, siz də izləyəsiniz. İllər keçirdirdi. İnsanlar gedib o ağaçları əkirdi və təhkim etmişdi gedib həftədə bir dəfə, iki dəfə onları suvarsınlar, ölçsünlər. Bu Bakı üçündür, bu xalq üçündür, bu bizim təbiətimiz üçündür, bu insanların yaşayışı üçündür, bu Bakının iqlimi üçündür. Bəs o ağaçları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağaçları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim palalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi mülkiyyət salanlar, onların hamısını tanıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. Deməli, Heydər Əliyev sağlığında bu çıxış eləmişdi ki, hər bir ağacı kəsən mənim övladlarımın başını kəsmiş kimi bir şeydir. Onlar həbs olunmalıdır, onlar tutulmalıdır. Belə çıxır ki, İlham Əliyev, siz yoxsuz. Ramiz Mehdiyev, siz başda olmaqla 1700 nəslindəki qohum əqrəbəni, Mehriban Əliyevanı, Arzu Əliyevanı, Leyla Əliyevanı, nə bilə bütün hamısının başını kəsib yerə qoyub. Deyəcəksiniz, Maksud yerə gicdir. Əslən, mən indi bir-iki video qoyacaq və özünüz mənim dediyimdən razı olacaqsınız. Qusar rayonu sakinidir. Ağa Kişiyev Maksim. Bu onun kimliyi. Mən hər şeyi faktla, sübutla danışmaq istəyirəm, əzizləyicilər. Mən ilk öncə həmin, deməli, mən YouTube-dan belə bir video tapdım. Tapandan sonra mən bu vətəndaşı tapdım. İlk öncə bu Maksim kişinin bir video görüntülü, 2 dəqiqəli videosunu qoyuram, izləyin. Bir ağaç kəsmək mənim övladının başını kəsməkdimi? 2010-cu ili İlham Əliyev tərəfindən ekologiyyini elan edildiyi bir vaxtında Ramiz Mehdiyevin adamları Ramiz Mehdiyev işmariş göndərərək İlham Əliyevə mənim bağımdakı 1623 ağacını kəsdirmişdi. Bu bir işmarişdi İlham Əliyevi göndərdiyi. Bütün onun tayfanızının başını kəsmək deməkdir. Bu işinə əlaqədər mən hər yerdə olmuşam, hər yerdə şikayət eləmişam. Hər yerdə deyir ki, bugün Ramiz ölsə, sabah sənin işin açılacaq. Axı, mənim dövlət başçı ola ola bu Ramizdən niyə qorxurum? Ramiz Mehdiyevin nökəri də bizim ölkədə ağalıq edir. Bizim həqiqi ağamız ola ola, nədən çəkinir? Nədən çəkinir bu İlham mənim? Axı siz ekologiyyə ilə elandı, 2 milyondan yuxarı mənə ziyan verib bu adam. Xaric dönüm mənim ziyanı qaytarsınlar. 13 generalın qabında 30 dəfədən az tox olmuşam. 13 generalın qabında 3 dəfə Mehriban xanımın qabında olmuşam. 3 dəfə baş prokurorun qabında olmuşam. Hər yerdə deyir ki, bugün Ramiz ölsün, sabah sənin işin nasıl olacaq? Axı bu Ramiz ölmürsə, mənim günahım nədir? Mən Heydər Əliyev tərəfindən bizə qaytarılmış torpaqda işləməli dövrəm. Bizə torpaqı qaytarıb ki, biz ailəmizi dolandıraq, dövlətə xidmət göstərək, dövlətdə borcun yaratmaq üçün. Bu Ramizlər, bunlar nə istəyirlər? Nə istəyirlər bunlar? Çox xaric dirəm, İlham müəllim sizdən. Bir yaxşı düzgün baxın, düşmənlər sizin ətrafındadır. Bu düşmənlərin cəzanı
Deməli, əzizləyicilər, mən qısa qoy aydınlıq verim. Mən bu videoya qulaq asandan sonra mən üçüncü səs yazısını qoyacam. Özüm bu Maksim kişini tapıb danışdım. Deməli, Qusar rayonunda bu da onun torpaq katastrofu. Yaxından göstərəcəm. Maksim kişinin 4 hektar yarımın içində özünə məxsus torpaq sahəsində meyvə ağacları. Ramiz Mehdiyevin oğlu və onların adamları gəlir ki, Temur Mehdiyev, anası erməni, bunu sat bizə, kişi satmır. Satmayandan sonra 1625 ağacı bir gün içində kəsib yerə qoydular. Yazıq bir özünə bir balaca 10 kvadrat ev tikmək üçün bir ağacı kəsəndə o dəqiqə ekologiya naziri bu insaba sənin haqqında danışacağam mən. Şərəfsiz. Bütün Azərbaycanın yaşıllıqlarını məmurlar, nazirlər, deputatlar alıb hamısı villalara tikdirdilər. O yaşıllıq ağaclar 10 illərlə Azərbaycan biraz isti yerdi, Bakı isti yerdi, Bakıdan əslan gedir söhbət, isti yerdi. Bir ağacı böyütmək üçün 10 il vaxtlar lazımdır. Sən göz yumdun, bütün məmurlar bu ağacları kəsdilər. Birini qoyub birinə kəsməyin. Kişinin bak katastır bu. Və bu kişi 2010-cu ildən qapı qalmayıb ki, döysün ki, mən bu qədər ağacımı gəlib kəsib də Azərbaycan Respublikası Baş Prokurorluğu. 05 yanvar 2021-ci il. Bu da buyurub baxa bilərsiniz. Mən bilirsiniz ki, qolda Natiq Abdullayev. Deməli, nə yazır? Sizə məxsus 1700 ədəd meyvə ağaclarının qanunsuz kəsilməsi faktiki üzrə başlanılmış cinayət işinin İbtidai istintaqı daxili işlər nazirliyi baş mütəşəkkil mübarizə idarəsinə qeyri-obyektiv aparıldığına əsassız dayandırılıb və Azərbaycan Respublikası baş prokuroruna baxılmasına göndərilmişdir. Mən bir dənə birinci sətri yazdım. Buyurun izləyicilər. Buyurun izləyin. Belə çıxır ki, Ramiz Mehdiyev İlham Əliyev. Məsələ, Ağatlı adam deyirəm. 19-cu əsrin bir romanı var. Mayın Ridin. Başsız atlı adam. Onda belə çıxır ki, Ramiz Mehdiyev bütün sənin tayfanda siz başda olmağına Mehriban Əliyeva, Aruz Əliyeva, Leyla Əliyeva bütün nəvələrin hamısını başını kəsib yerinə qoyur. Mən demirəm, birdən deyərsən, Maksud yenə təxribat yönümlü danışır. Qətiyyən yox. Mən istəyərdim ki, sizin Üzr istəyirəm. Sizin... Mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi mülkiyyət salanlar, onların hamısını dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. Atavız, yenirəm, Haqq dünyasındadır. Üzr istəyirəm. Sizin... Mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi mülkiyyət salanlar, onların hamısını dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. Atavız, yenirəm, Haqq dünyasındadır. Deyir, bir ağacı kəsən mənim balalarımın başını kəsir. Belə çıxır ki, həmin o Mayınlinin 19-cu əsrdə ağatlı adam, başsatlı adam, onda süzsüz ki, Ramiz Mehdiyevdən niyə bacarmırsan İlham Əliyev? Bu boyda cəmaat deyir ki, bu şərəfsiz Azərbaycanın qanını içir, Azərbaycanı diz çöktürür. Niyə bacarmırsınız? 2010-dan bu günə bu boyda 1700 ağacı kəsib yerə qoyub, niyə bacarmırsınız? Mən indi, deyərsiz ki, Maksud Mahmudov yəqin bunu haradansa götürüb, Həmin kişiyə, Maksim kişiyə öz aramda zəng edib tapdım. Mən bütün şikayətçiləri bir-bir axtarıb tapıb səs yazısından qoyuram ki, mənə soram, deməyəsiniz ki, Maksud Mahmudov şərlə, böhtanla məşğulsan. Buyurun. Alo. Alo.
Maksim kişi, Maksim kişi, salam əleyküm. Maksud Mahmudovdur. Mən indi sizi səsinizi də istəyirəm canlı efirə verəcəm. Bir dəqiqəlik də belə səsli deyəriz, mən zapis edirəm. Deməli, siz 2010-cu ildən dediyinizə görə şikayətçizə Ramiz Mehdiyevin oğlu gəlib zəbd edib və 1680 neçə ağacınızı kəsib, 1 manat da pulunuzu verməyib. Siz şikayətçizə bildirdiniz ki, dəfələrlə, bəlkə onlarla hüquq mühafizə orqanlarına, prezidentə, Mehribana, Əliyevaya və sonra 13 generala və sonda Ramiz Mehdiyev... 13 general qabında 30 dəfədən artıq olmuşam. Qabın. 13 generalın qabında 30 dəfədən artıq. Bildim, bəs Ramiz Mehdiyevin bu erməni oğlu, erməni oğlu sizi qabıl eləmədi? Xeyr, mən getdim o qabınla. 3 dəfə getdim. 3 dəfə. Dajmaya orada dedilər ki, o heç kimi qəbul eləmir. Mən də orada biraz qalmaqal saldım ki, axı, bu heç kimi qəbul eləmirsə, bu lövhə nədir? Niyə yazmışsınız da bunu? Başa düşdüm. Və sonra onun qoca Mazelli atasının qəbuluna gedmədik ki, oğlum bu boyda yerimi alıb pulumu versin də. Mən getmişəm. Qapısına getdim, o mənə qəbul eləmədi. Orada da indi yaxşı adamlar da var. Maksud müəllim, yaxşı adamlar, onlardan biri mənə nömrə verdi ki, onun köməkçisi var, Anar müəllim deyən. Aha. Anar müəllim deyən köməkçisi var, Ramiz Mehdiyev. Onunla əlaqə saxla. Mən də orada telefonlar var, orada zəng vurdum, dedim ki, Anar müəllim, belədir, bu adam, bunun adını haqqlandırır. Mən üzr istəyirəm, sizə bir söz deyəsəm, Maksim bu çirkin əməli dedi, mən ona çatdıra bilmərəm. Bugünkü gün sizin torpağı bu çirkin əməli onun nökəri eləyib, onun Maksim əli, Maksim kişi. Bugünkü gün sizin torpaq sahəviniz 4 hektardan yarım sənədlərini indi baxıram da, hamısı onların mülkiyyətindədir də, əlinizdən zor gücünü alıblar. Yox, xeyr, mənim mülkiyyətimdədir. Sizdədir. Torpaq məndədir, hələdir məndədir. Torpaqdakı ağacları kəsib, məhv edib, qəsd edib mənə. Aha, başa düşdüm. Qəsd edib, torpağı ala bilməyiblər onlar. Ala bilməyiblər bütün ağacları. Ala bilməyib. Ala bilməyiblər, amma bütün ağaclarımızı hamısı kəsib yerlə yeksan ediblər də. Hamısını kəsib yerlə yeksan edib, cinayət iş başlanıb, bu dediyim kimi cinayət işdə, orada böyük adamlar mənə deyir ki, bugün Ramiz ölsə deyil, sabah sənə işin açılacaq. Oldu, inşallah mən Ramiz Mehdiyev öləcək. İnşallah tezliklə Ramiz Mehdiyev qaşıya besmət edir ki, öləcək və sizin haqq, ədalət yerinə çatacaq. İndi nəyə, bizim ağaqda olan biraz çəkinir də İlham Əliyevdən. Oldu. Allah sadaqa verərdim. Oldu. Allah razı olsun, sağ olun. Sağ olun, çox sağ olun, çox olun, çox xaiş edin, maksud mənim. Narahat olmayın, oldu, sağ olun. Narahat olmayın, sağ olun. Sağ olun, çox sağ olun. Əzləyicilər, bu da fakt. Ağaqdı oğlan, Mayerlidin əsərində olan kimi Amerikan yazarın, başsız atlı oğlan. Niyə qorxursan Ramiz Mehdiyevdən? Heydarın oğulsan da. Niyə qorxursan? Sənin fikrincə Aton o boyda Leylinc, ondakı indiki Heydar Əliyev sarayında çıxış eləyəndə vururdu ki, mənim balalarımın başını kəsən darmadağın eləyin o obyekt tikənləri, ev tikənləri. Niyə bacarmırsan bu nazirlərinlə, deputatlarınla, bu Ramiz Mehdiyev kimi şərəfsizlərlə ki, bizim ekologiyanı bugünə qoyub 10 illərlə əkilən ağacı 1700 yerlə yeksan edir. Bu kaşey pismətli zatdır. Bəlkə bu ölməyəcək bir 10 il. Bundan niyə bacarmırsınız? Ha, ağaqda olan. Mən yenə deyirəm. Üçüncü Qarabağ Azərbaycandakı vəzifədə olan ermənilərlə savaşı başlamalısan. Başlamasan, həmin bu Ramiz Mehdiyevlər, onun qoca qvardiyası sənin axırına çıxacaq. Xalqın yanında ol, xalq ömrü boyu deyən söz düz olub. Maksim kimi şikayətçilər bəlkə bir 100 minlərləndir. Vaxt vəyədə gəlib çatıb. Bütün haqq ədalət yerinə çatmalıdır. Sağ olun, izləyicilər.